Milli məclisin ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi nəsr olunmuş xüsusi iclasında iştirak etmək üçün ölkəmizdə rəsmi səfərdə olan Xorvatiya parlamentinin sədrmavini Davor Kovidoviçin rəhbərliyi ilə Xorvatiya-Azərbaycan parlamentlər arası dostluq qrupunun nümayəndə heyəti Ağdam və Erməni vandalizminin izləri, həmçinin aparılan bərpa quruculuq işlərilə tanış olub. Əminliklə bildirilib ki, Qafqazın Hiroşiması kimi tanınan Ağdam Azərbaycan prezidentinin təşəbbüsü ilə regionun ən gözəl şəhərlərindən birinə çevrildi əcəy doğma yurdlarından 30 il ayrı düşmüş insanların bu torpaqlara təhlükəsiz şəraitdə qayıdışı təmin ediləcək.